Bugünümüzün sabahı, sabahımızın ümidi olan uşaqlar. Canımızdan çox sevdiyimiz varlıqlar. Onları hər bir zərərdən, xüsusən də xəstəliklərdən qorumağa çalışarkən, bəzən olur ki, əksinə sağlamlıqlarına ziyan vurmuş oluruq. Bu, bizim doğru bildiyimiz yanlışlar sayəsində olur. Və bütün bunların qarşısını almaq üçün biz həkim işi komandası olaraq həmin yanlışları sizin dilinizdən eşidib, doğrularını isə həkim mütəxəssis tərəfindən araşdırıb sizə təqdim edirik. Buyurun, izləyin. Uşaq dərslərindən geri qalırsa, dərslərində pisdirsə əgər, adətən ona yaddaş qüvvətləndirici dərman verilməlidir. Ümumiyyətlə, yaddaş artırıcı deyə bir müalicə üsulu yoxdur tibbdə. Yəni, yaddaşı artırmaq üçün nəzərdə tutulmuş bəzi dərman preparatlarının istifadəsi də təbii ki, yersizdir. Yaddaş bir növ irsən keçən bir xüsusiyyətdir, ailəsəl olur. Amma bəzən hansı üsullarla, xüsusilə də məşqlərlə, çox oxumaqla yaddaşı möhkəmləndirmək mümkündür. Buna görə də mən həmişə deyirəm ki, yaddaşı artırmanın tək üsulu çox oxumaq, çox mütaliə etməkdir. Uşağın əmgə əgər tez və ya gec bağlanarsa, ona mütləq müalicə lazımdır. Təbii ki, əmgək uşaq, yeni doğan körpə dünyaya gəldiyində onun bir açıq ön əmgəyi və bəzi ilk 1-2 ayda açıq arxa əmgəyi ola bilər. Əmgəyin normal bağlanma müddəti 3-18 ay, bəzən normal hallarda 24 aya qədər belə uzana bilər. Süd verən ananın əgər temperatur varsa, xəstədirsə, ya qripdirsə, o deməkdir ki, yəni uşağını süddən kəsməlidir həmin günə. Ana sütündə xəstəlik törədici heç bir mikrob ola bilməz, xüsusi bəzi İstisna hallar xaric ana sütü ilə qidalandırılmaya əks göstəriş ola bilməz. Belə yalancı əks göstərişlərlə ana sütü kimi dəyərli qidanın uşağı saxlamaq olmaz. Və belə şübhələndiyi durumlarda da ana sütünün əkilməsi müayinəsinə göndərilir. Təbii ki, aparılan bu müayinə üsulu da cəfəngiyyatdır. Körpələrdə əgər sarılıq olarsa, onlara mütləq həmçinin su vermək lazımdır ki, sarılığı geçsin. Yeni doğan sarılığı fizioloji və patoloji olaraq bölünür. Fizioloji sarılıq uşaq doğulub 3 günündə ortaya çıxan və get-gedə ən geç 20 günə qədər çəkilən sarılıqdır. Yalnız patoloji və uzanmış sarılıq halları da vardır ki, belə hallarda müalicə tələb edir. Və bilirubin dəyərləri uşaqlarda çox yüksəkdirsə, onun yalnız 2 sulu müalicəsi vardır. Bir fototerapiyadır, bunu el arasında uşağı işığa qoymaq kimi bilirlər. İkincisi qanda içmə, exchange transfusion adlı müalicə suludur. Bundan xaric, sağlığın müalicəsində istifadə olunan dərman preparatları lazımsızdır və yersizdir. Bəli, aha, mənim uşağımda da timus var, elə ona görə də müalicə aparırıq. Uşaqlara qoyulan timus diaqnozu təbii ki, yanlış bir diaqnozdur. Timus nədir əslində? Timus orqanizm üçün çox vacib, önəmli bir vəzdir. Hansı ki, yeni doğulan hər körpədə olur. Yəni, bunun olmağı deyil də olmamağı təhlükəli bir vəziyyətdir. Hətta həyatla bir araya sığmır, belə uşaqlar dərhal dünyasını dəyişir. Yəni, timusun olması uşaqlar üçün tamamilə normal bir haldır. Bu, xəstəlik halı deyil, timusa görə aparılan müalicələr yersizdir. Uşağın əgər temperaturu varsa, ona mütləq antibiotik vermək lazımdır ki, tez sağalsın. Antibiotiklər, bunlar bakteriya əleyhinə dərmanlardır. Hər qızdırmanın qalxması, uşağın hər asqırıb öskürməsi antibiotik istifadəsindən göstəriş halıdır deyə bir şey yoxdur. Antibiotiklərin istifadəsindən göstərişi həkim müəyyən edir. Yəni, belə olduğu təqdirdə valideyni uşaq qızdırdı və yaxud da burnu axdı, gedib əczaxanadan, həkimlə məsləhətləşmədən antibiotik siroplarını alıb uşaqlara verilməsi çox təhlükəli bir vəziyyətdir. Həm uşağın özü tərəfindən, həm bizim cəmiyyətimiz tərəfindən. Uşağın qarnında əgər qarın ağrısı varsa, köp varsa, böyük bayıra da əgər yəni, nəcisi yaşıldırsa, onun deməli bağırsağında bu deməkdir ki, mikrob var. Əslində bağırsaqda mikrob, yəni hər hansı bir infeksion bir proses varsa bağırsaqda, bunun çox ciddi simptomları olur. Yüksək hərarət adətən olur, uşaqda çox az qusma olur, ishal gündə sayı 7-8, bəzən 10 dəfəni keçən ishal sayı olur və uşaq sürətli çəki itirir. Belə olduğu təqdirdə biz bağırsaq infeksiyası, mikrobu deyə düşünərik. Amma bayıra biraz yaşıl gedən, köpü sancısı çox olan, yuxusuz və pis olan, çox sancılan, ağlayan uşaqlarda bağırsaqda mikrob var demək deyil. Uşaq əgər pis yatırsa, narahatdırsa, əsəbilsə deməli uşağın mütləq kəllə daxili təzyiqi var. Kəllə daxili təzyiqin yüksəlməsi adlı bir diaqnoz yoxdur. Kəllə daxili təzyiqin yüksəlməsi əslində nədir? Bu, çox ağır bir nevroloji xəstəliklərin bir simptomu kompleksidir. Yəni, hansı hallarda kəllə daxili təzyiq həqiqətən də uşaqda yüksələ bilər? Əgər bu uşağın beynində şiş varsa, əgər bu uşağın beynində qansızma varsa, uşaqda meningit, ensefalit kimi ciddi nevroloji xəstəliklər varsa, yəni beyin daxilində yer tutan hər hansı bir kütlə, hər hansı bir infeksion bir proses olmadan kəllə daxili təzyiq yüksəlməz.
olmaz. Hər çox ağlayan, yaxşı yatmayan, əsəbi hesab edilən uşaqlar, narahat uşaqlarda kələdaxil təzyiq deyə bir şey yoxdur. Uşaq ümumiyyətlə tez-tez xəstələnəndirsə, tez-tez xəstələnirsə, adətən yəni əslində belə olmalıdır ki, ona immunitet qaldırıcı dərman verilsin. Ümumiyyətlə körpələrə təyin olunan dərman maddələrinə xüsusi və ciddi tibbi göstəriş olmadan təyinatı və istifadəsi yol verilməzdir. Xüsusilə də kalsium siroplarını uşaqlara təyin edir. Təəssüfləndirici haldır ki, kontrola gələn və normal hesab edilən hər uşağa bəzən yersiz yerə kalsium preparatları təyin olunub göndərilir. Hətta nəyi görürük? Görürük ki, uşağa verilən profilaktik D vitamini durdururlar. Deyirlər, al, apar bu kalsium ver, bunun içərisində D vitamini var, bu daha faydalıdır. Təbii ki, bu səhvdir, yanlışdır. Çünki kalsium bir mikroelementdir. Kalsium əgər xüsusi bir tipi göstəriş olmadan uşaqlara təyin edilərsə, müəyyən bir fəsadlara gətirib çıxarda bilər. Uşaqlarda qəbizlik, böyrək daşı kimi çox təhlükəli vəziyyətlər yaranmış ola bilər. Uşaqların ayaqlarının düz olmasından ötürü o mütləq bələmək lazımdır. Bələmək, bəli, biz bir həkim olaraq və bəzi analar bu bələmə metodları ilə və ya uşağın beşə qoyma üsulları ilə bir növ mübarizə aparırıq. Çünki biz deyirik bələmək olmaz, evdə artıq görürük ki, təzyiqlər olunur və uşaq bələnir. Bələmək, yəni yenə burada da deyə bilərlər ki, biz uşaqlarımızı bələmişik, bizi bələyiblər, bizə nə olub? Yəni, təbii, tibb günü-gündən inkişaf edir və bu bələmənin uzaq fəsadları görüldüyünə görə uşaqları bələməyə icazə verilmir. Nəyə görə? Çünki uşaqlarda anadan gəlmə bıçanaq oynağı displaziyaları, yarım çıxıqları halları ola bilər. Ona görə doğulan hər bir körpənin ilk 3-4 ayında bıçanaq müayinəsindən keçməsi, ultrasəs müayinəsindən keçməsi vacibdir ki, belə bir problem vaxtında aşkar olunsun. Əgər uşaq bələnərsə, belə halda birincisi oynaqda hərəkətə biz məhdudiyyət qoyuruq ki, uşaqlarda əmələ gələn əgər yarım çıxıq displaziya vardırsa, uşağın oynağında hərəkəti çox vacibdir. Biz onu bələmədikdə uşaq oynaqda ayaqlarını hərəkət etdirirsə, bu oynaqda qan dövranının yaxşılaşmasına və oynağın normal inkişafına gətirib çıxarır. Lakin bələnən və hərəkətsizləşdirilən oynaqda qan dövranı zəifləyir və belə olduğu təqdirdə və həmçinin bu çanaq oynağı displaziyaları riskidə yaranmış olur. We'll be right back.